sosial şəbəkələrdə şəhidlərimizin vətən uğrunda göstərdikləri sücayət hələ də müzakirə olunmaqdadır. Şəhadət zirvəsinə uzananlardan biri də iri cüssə ilə seçilən xüsusi təyinatlı qoşunlarının baş leytinantı Əzizov Xəyyam Əli oğludur. Biqaz son xəbər aza istinadən xəbər verir ki, Neftçala şəhəri Qoltuq məhəlləsindən olan şəhidin boyu qaməti iri olduğundan o tabuta sığmayıb. Allah rəhmət eləsin.